Dekabrın 8-ci saat 03:00 radələrində Biləsvər rayonunun Xırmandalı kənd ərazisində 82-ci il təvəllüdü Mehdud Qarayevin öldürülməsi barədə rayon prokurorluğuna ilkin məlumat daxil olub. Bu barədə baş prokurorluqdan bildirilib. Aparılmış araşdırmalarla zərər çəkmişin həmkəndlisi Cavad Qazımovun şəxsi münasibətlər zəmrində aralarında yaranmış münaqişə zamanı odlu silahdan atəş açaraq Mehdun Qarayevi qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Faqla bağlı Biləsvər rayon prokurorluğunda cinayət məcəlləsinin 120.1-ci maddəsi ilə cinayət işi başlanılıb. Cavad Qazumov şübhəli şəxs qismində tutularaq istintaqa təhvil verilib. Hazırda iş üzrə istintaq davam edir. Müzik